siz buna gəlib moşiqdən istəmirsiniz ha moşiq deyə gələcəksən başvurduğun mənim gücüm bura qədər çat çünki moşiq deyə bilməz ki mən maşını 15 manata görürəm istənilən halda moşiqin işi nədir çox təhlis gün ərzində maşın götürün ona görə də dağıdıcı maddə maraqlıdır onlar üçün və bu dağıdıcı maddələr kabellərin arasındadır maşının elektrik keçiricliyinin arasındadır o maddələr ki o, ki, o yüksək təzyiqdən daxilən vurulur o getdi bir yerə düşdü orada qurudu O kabellərdə qurdur. Qalış be həmin linzadda, həmin kamerada sənin maşınında 360 kamera nədir? Maşını kurqavay o kameralardan qoyublar da. Və ona niyə o təcqi verirsənsə? dostlar, kimyəvi maddələr, sudan danışdıq, yüksək təcridli sudan danışdıq. Ümid edirəm bunu başa düşdüz. Keçirik indi kimyəvi maddələrə. Deməli, Azərbaycanda kimyəvi maddələr, bizimkilər yenə də o köhnə zamandan qalma palçıq zətf söhbəti, daha təsirsiz maşına yuyum. Birsiz müştərilərlə çox incətir insanlar. Məsələn, adam görmüşəm gəlib yeri. Bunun üstündə bu nədir ləkə? Ə, qardaş, başa düşəm sən. Yəni moyka da onu deyə bilmir. Yəni əksəriyyəti deyir ki, müştəridi, incitməyim, qaçırtmayım. Müəllim baş üstə, müəllim baş üstə deyib qaçır gedir, gənə də sürtməyə. Burda nədir bu barmaq içi qalır? Ə güyə sən salondan maşın alırsan, 2 dəqiqə çıxandan sonra maşın it günə düşəcək də. Yəni o cür sözlər, yəni bir var haqlı söz, bir də var haqsız söz. Su axıb, axıb, bir damcı ləkəsində suyun tərkibinə görə orada belə xətt qoyub, təadcə bir şeydir. Yəni adi evdəki qablarımızda da olur. Görsən qab yulub qara ləkə var. Ya da qaşıq yuyulub, qaşığın üstündə suyun ləkəsi qalıb belə. Olur. Amma onu da sil, bunu da sil deyəndə, Moshik uşə çatdıra bilmir və o nə istəyir? İstəyir ki, istifadə etdiyi maddə mümkün qədər dağıdıcı olsun ki, bütün zircibilləri dağıtsın. Və ona görə də Azərbaycanda qoruyucu yox, daha çox dağıdıcı mallar istifadə olunur. Məsəl üçün Azərbaycanda diqqət eləyin, hətta məhkəttdə də biz xlor istifadə edirik. Yəni xlor, biləsən, bir, bir məna ilə olaraq dağıtdı da, vəsiyyə. Bir şeyi təmizləmək istəyirik, ona götürüb xlor vururuq. Paltarımızda ləkə var kə este eyb yoxdur, parçamı da dağıdır, amma eyb yoxdur, xullar olsun ki, o ləkə getsin deyirik. Bir şeyi xlorlayırıq. Yəni bizimki birdəfəlikdir. Yəni niyə görə birdəfəlikdir? Biz orta kimyəvi maddələri tapa bilmirik. Səbəbi var, səbəbi puldur. Çünki monşik deyə bilməz ki, mən maşını 15 manata yuyuram. Bəli var. Dünyada elə gözəl müxtəlif maddələr var ki, müxtəlif səviyyələrə görə dərəcələndirilir, müxtəlif keyfiyyət kateqoriyalarına görə dərəcələndirilir. Maşından yursan maşın alışıb yanır, var, amma bahadır. Və ona görə də də nə var? Ucuz və kir aparan olsun. Bax bizdə belə bir şey var. Bir 15 il, 12 il bundan öncə mən bu işlərlə də elə bir ki, öz avtomobilimlə bağlı, Almaniyada, İtaliyada bu cür işlərlə mərağlanırdım. Öz maşınım üçün şampunlar çıxdan almağa çalışırdım da. Deməli arada bir gedirdim, verirdim ona mohkada ki, ha al da qardaş, mənim maşınım bununla yuy deyirdim. Deməli moşik məndə dedi ki, müəllim, bu yaxşı yumur, hey. Parçət çöldüm, niyə yaxşı yumur? Bu istəyir ki, o dağıtsın, parçalar getsin, bu rahat yoxsun. Hər şey dağılır axonda, laq da dağılır, kraskı da dağılır. Mənim verdiklərim yumşaq idi. Mən də nə deyirdim? Deyirdim ki, qardaş, bilirəm sən əziyyət çəkirsən. Elə bil ki, iki maşın gürsən, mənim maşınım bir dəfədə yox. Çünki ikinci reis eyni şeyləri eləyəndə təmizləyə çıxır maşın. O da onu eləyə bilmir axı. Onu istəndən halda moşqin işi nədir? Çox tərsəs. Gün ərzində maşın yutun. Ona görə də dağıdıcı maddə maraqlıdır onlar üçün. Və bu dağıdıcı maddələr kabellərin anasıdaqdır. Maşının elektrik keçiriciliyin anasıdaqdır. O maddələr ki, o, ki, o yüksək təcridləndə onun içəriyə vurulurlar. O getdi bir yerə düşdü, orada qurudu, o kabellər də qurudur. O kontaktlar da qurudur. Yəni bir vaxt su düşür. Su yenə cəhənnəmdir. Bəzən elə maddələr ola bilər ki, bax primitiv verirəm. götürün bir dənə kabelə üstünə xlor tökün. Yani, su ilə qarışdırın xlor tökün. Amma mütəmadi tökün də. Həftə bir dəfə tökün. Əlbuki maşın yuyursunuz. Çox keçməyəcək. 6 aydan sonra gələ biləcək çünki kabel belə çürüyüb. Kabel çürüyüb. Bu da bəs eləyir maşına. Bəs eləyir ki, kontakt olsun və ondan da maşının elektronik sistemi xəta versin. Yəni, yenə də deyirəm, yüksək təzyiqli su bir tərəfdən, istifadə olunan malmaterial bir tərəfdən müasir maşınları mərhəb edir. Yəni bu gün artıq müraciətlər çoxdur. Əsasən qapı qolları bununla başlayır da. Sonradan mən deyirəm, başlayacaq müxtəlif bloklar, müxtəlif kontrollerlər, ladarlar, ledarlar, nə bilim proktroniklər, kameralar vəsait. Çünki yüksək su hətta kameranı belə sıradan çıxadır. Yəni istəyirsənsə yoxlamaq görüm ona ürəyi çatacaq. Evdə bir dənə varınızsa kamera, Sony, Panasonic, hər nə isə bu video kamera ya da ki, məsələ maşın kamerası olsun. Hə. Onu aparım, qoyun görüm suyun qabına görüm ona şey dözəcək. Dözməyəcək axı. O da gedici də dəlisən sə, kameranı adam götürüb qalıb həmin linzadda, həmin kamerada sənin maşında 360 kamera nədir? Maşının qurqavoy o kameralardan qoyularda. Və ona niyə o təsqiq verirsən sən? Yəni primitiv məntiqdə, düzdürmü? Yəni bunu başa düşürük, bunu başa düşmürük. Olmaz da belə. Yəni bunların nəyə görə deyirəm? Ona görə deyirəm ki, özünüz şəxsi zəmində buna çıxış yol tapaçasınız. Siz buna gedib moşxdan istəmir ha, moşxdəcə gərisənsə başvurdun. Mənim gücüm bura qədər çatar. Şəxsi zəmində, məsəl üçün nə eləmək olar? Demək olar ki, moykanın tərziqini azald. 2 dəfə yu maşınımı. Özünüzlə şampun apara bilərsiz, alıb apara bilərsiz. O, yəni bax bucür, əhəttə ki özünüz yula bilərsiz imkanınız varsa maşını və bu cür müxtəlif yollarla ya da ki, maşın yumaqları gecikdirə bilərsiniz. Məsələn, mən elə edirəm. Mən tutaq gözüm yumağa həvəsim yoxdur. Gedirəm, deyirəm ki, qardaş, sula maşını sulayıb, deyirəm eş qurulmadan. Qurulma, elə çıxıram. Çıxıram oradan. Məsəl üçün normalda hər 2-3 reystən bir yuyuduram maşını. Maşın da içim özüm təmizləyirəm. Əgər çikli maşının içi yoxdursa və siz özünüz də pinti deyilsinizsə, Vallahi inandırım sizə, mən maşinamı üçün 6 aydan bir təmizləyirəm. Yəni o qədər gec təmizləyirəm. Maşından səliqəli baxsın, səliqəli qalır ta. Yəni bu qədər pəhətdir. Və salam, yüksək təzyiq və kimya maddələri maşınınızı qoruyun, ehtiyatdən sağ olun.